Top amatör kop. İki turda günün daha bir karşılaşması. Forza Baku komandası ile Eagles komandası yüzüne gelip. Her iki komandası startı heyeti ile tanış olsa Forza Baku komandasında kapıda Adili görürüm. Daha sonra kapitan Akşi Kamil. Zavid Kenan. Ve Mehmet diğer tarafta. Eagles komandasına kapıda iltizam onun üstüne de Faik. Orkumaz. Perviz. Ferroh. Ve Fuat. Hele iki boyutla devam edir. Komandalar değişik olduqca bahs edeceğim. Faik. Başla zərbə Fuatdan, Adildə qaldı top. Cavid. Çin. Dizam Faik. Serviz. Durma keçmədi. Qarşısına. Hadi. Cavid. Mehmet zərbə gələcəyimi Fərrol sağlaşdır da Aki Kamil Zərbə Kapıya çerçeve düşmek mümkün olmadı. Faik. Şimdi kaldı top. Ağzına tezik var. Hero. Mehmet. Şehir. Bakı zərbə iltizam. Mehmet. Künçün zərbə. Kapı karşısına ve gol Kenan. Tamamladı epizoda. Künçən zərbə Akşin ötürməsində Kenan. Hesab açılar. Hesab 1-0 olur. Forza Baku komandası 1. Eagles komandası 0. Orada oyuncu değişiriyor. Forza Baku komandasına. Kapitan Akşin'in yerine talih meydanda da. Faik. Cavid serbestinde Ferroh. Yan xəttdən top oyuna daxil ediləcək. Cavid. Qorxmaz. Bax.
Cavid də intizam dəf etdi. Əhməd uzaqlaşırdı. Tali Əhməd bir dəqiqə alındı zərbəsi. İltizam Pərviz Tabinin zərbəsi iltizam namlı oynadı qapça. Əhməd Kənan Künçən zərbə Zərbə Kənana diri tuş gəldi təkrar zərbə qapı diri Faik Fərvaq Qorxmaz Fərviz Fərvaq Kamil Mas. Hadi. Sovi. Tale. Tale çevirebilmedi Perviz. Hakem qayda pozuntusu qeydə aldı. Kamil Akşin Son anda qapça Əhməd Zərbə iltizam Pərviz Geçmedi Əhməd Əhməd
Mehmet. Kamil. Sovit, Mehmet o Tohra. Burada oyuncu değişili. Eagles komandasında Pervinz'in yerine Yusuf artık meydanda da. Ferah. Faik. Olmaz, rakibi tusaklamış oldu topu. Kale, iltizam. Korkmaz. Yusuf. Fuat. Fuat zərbəsi adil. Akşin. Təkrar Akşin. Yusuf. Yusuf kaydanı bozmuştu. Kamil. Künsen zərbə. Mehmet. Zərbə keçmədi Faiqdən. Faiq. Pas. Fuat. Mehmet. Tali. Şeyh Mehmet. Abi Künsə zərbə olacaq. Yusuf. Gözden zərbe. Zərbe olacaq. Faiqə deyin tez yerdə. Bax, təzə girən buluddur. Bu da Fuatdır. Yusuf. Arabasını verməyə bacardı. Fuat və qol. Yusufin inamlı oynaması. Fuat'a pası. Türmesi devamında ise Bulut tamamladı epizodu. Hesap artık beraberdi. Hesap 1-1 oldu. Forza Baku komandası 1. Eagles komandası 1. Beraberlik golü Bulut'tan geldi. Eagles komandasında değişiklikler baş tuttu. Değişiklikler de gol getirdi. Bir tarafta Ferit meydana daxil oldu. Zərbə ve gol Mehmet. Şildən bəhs edirdim. Fərid və Bulut meydana daxil oldu. Hesab 2-1 olur. Orza Bakı komandası 2. Eagles komandası 1.
Lucy. Lucy, Meşak'ta işte ben ortaya koy. Perviz ortaya koy. Lucy. Ağabey başlılar. Perviz. Ferit. Zərbə kənardan asfəkdə top dirəyin yanına meydana tərk etdi. Yusi. Fuat. Sovit. Mehmet. Yusuf karşıladı. Hakim qayda pozuntusu qeyd aldı. Cərmə zərbəsi olacaq. Plot. Ferit. Ötürməsi və qol. İntizam dəf etmək istəsə də dəf edə bilmədi. Kamil fərqləndi. Fərq 2-yə yüksəldi. Əhməd. Künsən zərbə. Və qol gəlişinə zərbə kapitanla. Kapitan nədən top kapıdan keçsi. Fərq 3-ə yüksəldi. Hesab 4-1 oldu. Faik. Faik'in zərbəsi. Faik oradan vurmayın. Get. Arka arka. Sovit. Kənan, Cavit, qapı qarşısına, Məhəmməd da doğrusu, qapı tirinə tuş gəldi zərbə. Kəmi. Yusif araya girdi. Yaxşı keçsi rəqiblərini. Zərbə. Sevuluşa yaxşı zərbə indirmişdi. Reyə tuş gəldi. Nişan etəncə gəldi. Akşem və qol. Qapıya bir baxış attı. Boşluğu gördü və topu da həmin nöqtəyə göndərməyə bacardı.
fark bir qədər də artar. Hakim birinci səni bitirdi, bir neçə dəqiqəli fasilə və son oyun qaldığı yerdən davam edəcək. İkinci hissə başlayın, oyun qaldığı yerdən davam edir. Nəzərinizə çatdırım ki, hesab 5-1-dir. Bak komandası 5-1 hesabı ilə öndədir. Eagles komandası qarşısında hatırladığım birincisi də Akşinin qolları var idi. Kenan fərqlənmişdi. Daha sonra digər tərəfdə isə gol gəldi kapitan Akşi. Digər tərəfdə isə Bulutun qolu hatırladığım. Hesab 6-1 oldu. Orzabak komandası 6, Eagles komandası 1, fərq 5-ə yüksəldi. Üçün zərbə. Zərbə və qol. Savit. Üçüncü nişanalda. Kənan və qol gəlir. Hər bir qədər də yüksəlir.
Borzabak komandası 8. Yıldız komandası 1. Faik. Hüseyin. Kara. Kale. Kemal'in zarbesi. Reyhan'dan meydana terk etti. Kamil. Covid. Onun top komandasına kazandırmıştı. Səfada qarşı çobudluq var idi. Fuat. Faik. Faik. Gel başlayın ha.
Sahip köne batı. Sadoş, sahip köne batı. Serbe ve gol Tali. Fergi bir kadar da artırar. Hesab artık 9-1 olup. Portobak komandası 9. Eagles komandası 1. Orada Faik artık kapıda Eagles komandasında. İntizamı yerine. Şenbaşlı zərbə uğursuz alanda kapıdan zərbə Faik. Yusif. Yusif elə vurma. Hamla Allah elə vurma. Hamla Allah kurbatı ya. Out. Ahet Ali ortada oyna. Pas ver. Faik. Ya ki Faik'a karşı çok oldu qeyd aldı. Canlı sədi keçmədi. Əhməd. Pərviz. Yusif. Keçir rəqibini. Onda sizə top etkisi. Faik. Ferit. Yaxın göz düşüncəsi. Mas. Ferro. Ferro.
Dali. Akşin. Faik def etdi. Təkrar zərbə cəhdi gələcəkmi? Korkmaz. Sovet, Akşin. Korkmaz uzaqlaşdırdı kənar. Yusif top rəqibindən aldı. Zərbə və qol Kamil. Yamayla vurarlar dedi. Topu qapıdan keçirdi. Hesab 11 oldu. Hüseyin. Hesab artıq 11-1 olub. Fərqona yüksəlib. Fuat. Fərid. Fərviz. Yaxşı keçir rəqiblərini. Fuat. Sovet. Şin. Başla zərbə. Biz araya girdi. Artık son dəqiqəyə daxil olmuşuq qarşılaşmada. Forza Bak komandası ilk turda tələbə ilə. Turda qələbə ilə. Arxada kim oynayır? Arxada mən oynayacam oradan kim? Şərə də deyil tizab. Yusif. Yusif. Təpə tefat. Öz komanda yoldaşına tuş gəldi. Fuat.
Hakim karşılaşmanı bitirdi. Orzabah komandası 11-1 hesabı ile Eagles komandasına galip gelirler. İki komandaya. Növbet oyunlarda uğurlar arzu edirik.